Özünü müdafiə batalyonlarımız vardı. Yerli əhali əli özünün əli silah tutacaq qədər silahlı idi. Təbii ki, söhbət müasir silahlardan getmir və mən onu sizin qədər bilə bilmərəm. Amma heç kim torpağını qoyub gəlmədi. Sona qədər döyüşdü. Mən hər zaman bu fikri demişəm. Heç bir zaman da o fikirlə razılaşmıram ki, Qarabağ cəmaatı öz torpağından könüllü olaraq çıxdı və yaxud narahatlıqdan çıxdı və yaxud Xocalı xofundan çıxdı və yaxud necə? Siz necə? Təbii ki, mən də o fikirlə razı deyiləm. Qarabağ cəmaatı öz torpağını qoydu, çıxdı. Qarabağın əhalisi, Qarabağın yüz minlərlə əhalisi var idi. Uşaqdan böyüyə. Əgər əhalinin iradəsi olsaydı və belə deyək ki, Qarabağ uğrunda müharibə, döyüşlər də Əlbəyaxa döyüş olsaydı, Yaba, Balta, Dəryaz döyüş olsaydı, bəli, Qarabağ cəmaatı haqqında belə fikirə düşə bilərdi. İndi unutmaq lazım deyil ki, müharibə, Qarabağ uğrunda müharibə 20-ci əsrin axırlarında gedirdi. Hətta heç birinci, ikinci dünya müharibəsi də deyildi. Amma mənim fikrimcə, ümumiyyətlə, cəmaat səviyyəsində düşünmək tamamilə yanlışdır. Bəli. Yəni, bir dövlətin, bir ölkənin ərazi bütövlüyünün qorunması ilə cəmaat məşğul olmalı deyil. Dövlət, dövlətin ordusu və müvafiq xidmət sahələri məşğul olmalıdır. Şuşada isə konkret Şuşanın laf əvvəlindən 1988-ci ilin fevral ayından etibarən ötən 4 il, 3 ay ərzində müasir o dövrü nəzərdə tuturam. Bəli. Müasir standartlara uyğun olaraq bir dəfə də olsun nə əməliyyat planı hazırlanmadı, nə Şuşanın müdafiəsi üçün dövlət səviyyəsində söhbət Azərbaycan Respublikasının hakimiyyətindən gedir. Dövlət səviyyəsində tədbirlər görülmədi, SSR-in tərkibində olanda SSR-i səviyyəsində tədbir görülmədi. Nəzərinizə çatdırım ki, indi çox adam bunu unudub. Hadisələr başlayan kimi dərhal SSR daxil qoşunların bölmələri Şuşaya yeridildi. Bunu hamı bilməlidir. Bəli. Və bu faktdır. Üstəgəl, məhəllə səviyyələrində, məhlə-məhlə, küçə-küçə, rayon ətrafında öz rayonunu qorumaq istəyən adamların özünü müdafiə batalyonları yaradı. Bütün batalyonlara qədər. Bütün bir balaca başı tərpənən adamları həbs elədilər, yarısını Rostova göndərdilər, yarısını deyək ki, Leningradın həm harası, Rusiyanın müxtəlif, hətta Bakıya da göndərmirdilər. Həbs edirdilər və göndərirdilər Rusiyanın müxtəlif şəhərlərinə.